gün Azərbaycan polisinin 101 yaşı tamam oldu. Peşə bayramı ilə bağlı bir sıra rayonlarda fəaliyyət göstərən polis əməkdaşları ilə görüşlər keçirilib. Məhzətli polis, polis, əsgər ol. Salam polis. Azərbaycan polisinin yaradılması münasibətilə səmimi dostlarım təbrik edirəm. Azərbaycan polisi bu gündə insanların təhlükəsizliyinin keşiyində ayıq-sayıq dayanır, cinayətkarlığa qarşı barışmaz mübarizə aparır. Bu əvvəlki illərdə də belə olub. Təkcə müstəqillik dövründə Daxili İşlər Nazirliyinin 67 əməkdaşı xidmət zamanı şücaətlərinə görə Azərbaycan Respublikasının milli qəhrəmanı adına layiq görülüb. Onlardan biri də Ağstafa rayonundan olan polis serjantı Əjdər Babayev olub. Qazaqda bağını sahilimdə getmişik. Xeyrimli kəndində olmuşuq, aşağı Əspara, yuxarı Əspara, Barxudarı kəndində hətta olmuşam ondan. Bugün Azərbaycan polisinin 101-ci il dönümüdür və mən bu gözəl günün münasibətilə hər bir polis əməkdaşının ailəsinə, eləcə də rəhmətə getmiş polis əməkdaşlarının ailə üzvlərinə can sağlığa arz edirəm. Azərbaycan polisi şərəfli peşənin sahibi olmaqla yanaşı, həm də cəsarət və dəyanət nümunəsidir. Hürri Əliyeva, Vasif Vaqifoğlu, Rəşad Əli İskəndərov, Spoys, Ağstafa. Azərbaycan